Cabi mən bir maraqlı hansısa bir hadisə baş verib dərs zamanı bax Arif müəllimlə bir yerdə bir xatirə var. Bir dəfə elə sinifdə oturmuşduq. Birdən iki nəfər xanım girdi içəri. Biz belə onların dediyindən bildik ki, bunlar anadır, o da onun evladıdır, qızıdır. Gəldi Arif müəllimə dedi ki, "Arif mən bəs biz gəlmişik sizin yanınıza." Arif müəllim dedi, "Hardan gəlmisiniz? Nətər?" Dedi ki, "Bəs bu qızımın Çox gözəl səsi var, Arım müəllim. Öz də sizin fanatınızdır da bu qız. Gətirmişəm ki, bu qızın bir səsinə qulaq asasan. Hə, buna siz öz məsləhətiniz verəsiniz. Dedi Harim müəllim, hə, laf yaxşı. O vaxtda bizim sinifdə Elçin gözəl tarcalanımız, hə. tarzənimiz, o e, müşahidçi kimi işləyirdi. Arım müəllim Elçinə dedi ki, bala götür görək oradan bir segah verlər, segah deyəndə bir dən qız ayına qaldı ki, yoxu Harim müəllim, mən Əmrahın mahnılarını oxuyuram. Deyəndə Arım müəllim belə dedi. Dedi başını döndüm. Bura moğam sinifidir. Bura Əmrahın. Deyə görə görə belə moğam oxuyursan, oxu. Birdən anası dedi ki, Arım müəllim, sən Allah bu qıza qulaqs. Hamı da durub diqqətlə qulaşır. Bu qız nə tərbir oxuma oxudu. Saatəkin xanım. Da gördü Arım müəllim də gülməkdən getdi. Da hərəmiz bir tərəfdə oxuşun belə güldük. Arım müəllim buna belə dedi. Abala saxla, saxla, saxla. Birdən onun anasına dedi ki, Bu qızın ayrı nə sənəti var? Təhəndə <laughs> dedi Arif müəllim, bu yaxşı paltar tikir. Belədir. Bala ilə paltardan möhkəm yapış. <laughs>